İndeksləşdirmə nəticəsində əmək pensiyası hüququ əldə etmiş şəxslərin pensiyası 11,4% ilə artır. Bununla da 200 manat həddində əmək pensiyası alanlar yeni məbləğ olaraq 222,80 manat, daha çox kütləni əhatə edən 233,20 manat əmək pensiyası alanlar isə 259,178 manat alacaqlar. Artımlar 1 yanvar 2021-ci ildən baş tutacaq. Fevral ayı pensiyasında yanvar ayının artım fərqi pensiyacılara ödəniləcək. 300 manat əmək pensiyası alanlar 334 manat, 400 manat əmək pensiyası alanlar 445 manat, 500 manat əmək pensiyası alanlarsa bu ilin əvvəlindən etibarən 557 manat həddində pensiya alacaqlar.